Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Bu günləri mən YouTube portal saytında Ramiz Mehdiyevin kürəkəni İlham Əliyevin 15 sutkalıq həbsindən azad olunmasını gördüm. Mən heç kimə həbs arzulamıram, çünki mən həbsdə olmaq nədir bilirəm, çünki başıma gəlir. İlham Əliyev, biz səninlə uşaqlıq dostu olmuşuq. Sən Yasamalda, Şərifzadədə, kötaqlı bir xuşovkada böyüyən uşaq idin. Bizim gənclik illərimiz bir yerdə keçib. Sənin rəhmətli atam mənim çiynimdə, qabaqda sən durmuşdun, bir də mən durmuşdum. Mafiya ikimizin çiynində getdi, atamı Məşrada dəfn elədim. Rəhmətli Nadir kişi ilə, əminlə, mən ən yaxın dost olmuşam. Ən yaxın mənə çörək verənlərdən biri oldu. İlham Əliyev, mən niyə indi bunu çıxış edirəm? Sənin gözün doldu, doğrudan da mən özümə bağışlaya bilmədim. Gözün doldu, bunu göstərəcəm. Ağlaya-ağlaya üzr istəyirsən. Ağlaya-ağlaya sən üzr istəyirsən. Üzr istəməyin özü böyük bir kişiliyidir. Səhvini başa düşüb üzr istəmək özü bir böyük kişiliyidir. Vaxtı ki, mən də çox səhvlər elədim. Çıxdım xalqımdan, üzr istədim, xalqım mənə bağışladı. Burada sən, bəli, bala çox şirin şeydir. Bu sənin ilk evladın toyudur, İlham. Biz səninlə dost olmuşuq. Biz səninlə çox belə kasıb vaxtlarımız olub, vulkanı ortadan bir bölmüşük. Mən hər dəfə deyirəm, sən indiki həyat yoldaşın, nişanlığın dalıcının üstə gələndə mənim vaxt 06-ım var idi, 06-96. Bakıda 06, çox az idi, cavan uşaq idi, 21-22 yaşımız. Mənim plaşımı alıb, gedib gedirdim, bu ayıb deyil. Sən Ramiz Mehdiyevlə qohum olandan sonra sən bütün dostları, bütün hamını yaddan çıxardın. Sən 180 dərəcə dəyişdin. Bu gün sən üz istəyəndə sənin gözlərin doldu. Doğrudan da mənə pis təsir edir. Mənim də gözlərim doldu. Mən sənə başa düşürəm. Bala nə deyən şeydir? Bəs bala çox şirin şeydir. Bu sənin ilk övladın idi. Bütün Azərbaycan həmişə qız köçürəndə qızına güzgü verir və müqayyət olur ki, güzgü tutana deyir ki, elə ilə yenə bu güzgü düşüb sınmasında bu deməli qızımın taliyi, gələcək tarih pis olar. Bu bizim müsəlmanın adətələridir. Sənin qızının güzgüsünü İlham, Ramiz Mehdiyev, şərəfsiz Ramiz Mehdiyev sındırdı. Heç kim sındırmadı. Əldə güzgü qala-qala o sındırdı. Çünki İlham məni düz başa düşməyən bu çıxışımı, sənin qaynatan o qızın, o qız xoşbaxt olsun, mən xoşbaxtlığı arzulayıram. O qızın babası neçə-neçə kişilərin balalarını gözü yaşlı qoyub, neçə-neçə anaların, gəlinlərin gözünü yaşlı qoyub, həmin o sənin şərəfsiz obraş qaynatan gözü yaşlı qoyub. Mən sənin bu gözü yaşlı, bax, bu şəkildə gözün dolu var. Mən indi deyirəm, bu şəkildə necə gözün dolub çıxış edirsən, ağlaya-ağlaya. Mən onu səmimi qəbul edirəm, bir qardaş kimi mən qəbul edirəm. Məhz mənim balalarım İlhan, Ramiz Mehdi, Oğraş Eldar Mahmudov, Əli Həsanovla Əlvir olub. Bəs mənim evdə iki dənə balam var. Hər dəfə danışanda gözləri dolur. Mənim gözləndir, papa haradasan. Böyüyünün 10 yaşı olacaq, sentyabrın 21-i. Bu, mən danışıram, yenə gözüm dolur da. Böyüyünün 10 yaşı olacaq. Sən indi gəlsən qızın yanına, ailə qurub. Amma mənim, sən qaynatan oğraş adamdır. Bir qeyrət adamdır. Sənin qaynatan o qədər evlər yıxdı ki, o uğraş. Mən indi uşaqlarımla danışanda İlham partlayıram. Bir ildir mən uşaqlarımı görmürəm. Mən bir ildir uşaqlarımı görmürəm. Bəs onu kimin ayağına yazar? Hə, İlham. Kimin ayağına yazar onu? Mən bunu deyə, kimin ayağına mən? Mən baxıram, səni mən başa düşürəm bir ata kimi də. Bəs bu uğraş qaynatanın Azərbaycanda yaxşı kişiləri içəri qoydurub, onların hər şeyin əlindən aldı. Onu kimin ayağına yazacaq? Hə, İlham, bir daha bunu mənə deyə. Kimin ayağına yazar? Mən qərib ölkədə qalmışam, balamı bir ildə görmürəm. 10 yaşı tamam olacaq, sentyabrın 21-i. Mən qalmışam burada ki, nə olsun? Uşaq həmişə deyəndə ki, papa sən gəlirsən. Onlar nə yiyir, nə içir, mən bilmirəm. Mən bilmirəm onlar nə yiyir, içir, İlham. Bunu kimin ayağına yazmaq olar? Yadıma bir şeyə salacaq. Bizim bir ortaq dostumuz Yasamal rayonunda Elxan Şıxəliyev, naçalnik qayıdı. Bir kəlmə sənə qayıtdı, dedi ki, Ramiz Mehdiyev maşinikin birisidir. 2 saatdən sonra onu işdən çatdırdı, güclə başını götürdü. Onu kimin ayağına yazmaq olar? Hə, İlham? Mən sənin bu üzr istəməyi qəbul edirəm. Kişi kimi çıxdı, doğrudan da sən min niyyətlə gözün doldu, sən üzr istədin. Görün nə qədər minlərlə balaların gözünü sənin qaynatan doldurub. Minlərlə ailələri başsız qoyub. Minlərlə kişiləri yerinə yeksan edib, mülklərini əlindən alıb.
Onu kimin ayağına yazmaq olar? Mən bir daha deyirəm. Allah sənin qızını xoşbəxt olasın. Mən heç vaxt ona sevinmərəm. Amma sənə bir şey məsləhət eləyərəm. Sən hamımız Azərbaycanlıyıq. Sən mənim Bakılımsan. Mən yeri pərəstlik eləmirəm. Sən yaxşı olan olmuşsan. Qoşuldun bu oğraş tayfiyə. Sənə də oğraşdır keçdi. Gecdi o haram pulundan qazandıqları ilham. Nələr ki qazanmışsan, tüpür o qazandığın, bir dənə aman zaman qızılın toyunda mən buna xoşbaxtlı idim ərə. Bir daha deyirəm, sənin qızılın güzgüsünü onun babası sındırdı, əbədi sındırdı. Amma yenə ona xoşbaxtlı arzu edirəm. Sənə buradan mənim məsləhətim. Bundan sonra, ne ki haramlar qazanmışsan ha İlham, ne ki haramlarla hər şey eləmişsən, cəmatın torpaqlarını əlindən almışsan, cəmatın evlərini alıb evlər tikdirmişsən, bir elə yasama bacarisi, Naxçıvan qaçısından yekə bir evlər tikmişsən, kimlərin əlindən hər şeylərini alıb pulunu verməmişsiniz. Qaytar olar İlham, mən səni uşaqlıqdan tanıyıram, sən belə oğlan olmamışsan. Sən uşaqlıqdan çox dostlu sadir, çox dost yanımlı olmuşsan, baxmayaraq ki sən sonra öz köhnə dostlarının heç birini tanımadım. Mən sənə bir daha deyirəm, onları qaytar. Tüpürüm o var dövlətə, tüpürüm o yığdığımız vara dövlətə pula ki, aman zaman bir qızın toyunu, sən bilmirsən gələcəyin nə olacaq. Mən amma sənə Allahdan deyirəm, səhvlərini başa düşəsən, nə ki haram cəmaatın əlindən o qaynatan uğraşın, şərəfsiz uğraşın sayəsində qazandıqları qaytar xalqa. Yenə köhnə sənin, necə bir zalanlıqda gəzirdiyə hər səhər dalınca gəlirdim. Köhnə iki atalı xruşovqan olsun Şərif Sadədə, balan xoşbaxt olsun. Gör məni kimi nə qədər qəribdə oğlanlar var, nə qədər mühacirətində yaşayan oğlanlar var ki, balaları evdə gözü dolur, özlərini gözü dolur, balasına qoşula bilmir. Amma sən 15 sıqa yatdın, yenə balanın yanında gedəcəksən, yenə balanla öpüşüb görüşəcəksən. Bəs onda biz neyinək İlham? Bax, biz neyinək? Mən sənə başqa pisliyi gəlməyinə sevinmərəm. Heç vaxt sevinmərəm. Allah-u Teala bir Allah qarğa döyür, gəlib gözü çarçsın. Allah gec eləyər, güc eləyər. Nə qədər gecdir. Bu dövrdə Ramiz Mehdiyevlə qohum olduğun dövrdə qazandığın özün bilirsən. Heç kim bilə bilməz. Bunu nə prezidentin İlham Əliyev deyər, nə Əli Nariyev deyər, nə baş prokuror deyər. Nə ki qazandığın haram var dövlət varsa, qaytar, qoy balan xoşbaxt olsun. Mən bunu sən qaytar cəmaata, qaytar kasıb küsuba, qaytar İlham, qaytar. Norbuq Lexuslar, Norbuq S-Klaslar, Norbuq Bentillər, mən səni tanıyıram. Adi bir plaşla çıxırdıq, öpüşüb, görüşüb, ünistud vaxtları vulkanı bir yerdən bölürdü, yiyirdi. Amma xoşbaxt idi. Nə, mən çıxıb səhv eləyib İlhamla irəli deyəndə çıxıb ağlayıb üzr istədim. Nə də sən balamın toyundan sonra gözün doldu, çıxdın belə üzr istədim. Deməli, biz haradasa Allah Teala bizə şans verir ki, qayıdın düz yola. Mən öz yolumu düz götürmüşəm. Nə olar mənim balam indi evdə deyir, papa haradadır, kiçik oğlum, 5 yaş var deyir. Bu uğraşlardan qırıl. Mən sənə qardaşım deyirəm, biz çörək yemişik. Ramiz Mehdiyev mənim başıma çox oyunlar açdı. Eldar Mahmudov mənim başıma çox oyunlar açdı. Qız atasısa, elə heç olmasa, gələcəkdə nə və sağ-salamat dünyaya gəlsin, mənə xoşbəxtli yazıyırıb. Nə ki bu haram qazandıqlarım var, ha? Ramiz başlar kəsib, cəmatın varını dövlətini alıb sənə verib. Bu toy bəlkə də sənə bir işarə idi. İlham, qaytar hamısını. Tüpürüm elə qaynatıya. Qaytar öz arvadın, öz ailən yaşa. Xruşovqada yaşa, kişi kimi yaşa. Əzizlə. Bəlkə də mənə deyərsiniz ki, Maksud İlhama tərəf durur. İlham kimi, Ramiz kimi uğraşlara mən tərəf dura bilmərəm. Mən onun gözü dolmasını gördüm. Mən hələ də özümə gələ bilmirəm. Sağ olun.